Füzuldəyik. Daha doğrusu Şuşanın işğaldan azad edilməsinin mənəvi rəmzi sayılan zəfər yolunda. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən bu yolun genişləndirilərək inşası davam etdirilir. Qeyd eləyək ki, yolun təməli noyabr ayının 16-sında, yəni qələbə günündən 8 gün və Ermənistanın kapitulyasiyasından 6 gün sonra Azərbaycan Respublikasının Prezidenti və Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın Cəbrayıl və Füzuli şəhərlərinə səfəri zamanı qoyuldu və bu yol 2 ay ərzində genişləndirildi və dərhal bu qısa vaxt çərçivəsində gediş-gəliş təmin olundu. Başlanğıcını Hacıqabul, Mincivan, Zəngəzur dəhlizinin magistral yolundan götürən Zəfər yolu Azərbaycan Renesansının vətəni Şuşaya qədər uzanır. Layihələndirilən yolun uzunluğu 101 kilometrə bərabərdir. İki hərəkət zolağından ibarət olan yol ikinci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Planlaşdırmışıq sentyabr ayının əvvəlinə, ortalarına qədər maksimum bu yolda tam olaraq tikinti işlərinin yekunlaşdırılıb istifadə verilməsini təmin edək. Dedim ki, bu yolda 4 yerdə deməli körpülər inşa olunur. 8 yerdə bu yol bizim magistral yolumuz Əhməd Bəyli Füzuli Şuşa yolumuz var ki, birinci texniki dərəcəyə uyğun olaraq paralel olaraq inşası həyata keçirilir. O yolla kəsişir. O yollarda yol ötürücülərinin inşası, yeraltı keçidlərinin inşası 10 nöqtədə və müxtəlif diametrli dairəvi su ötürücü boruların, düzbucaqlı su keçidlərinin inşası tam olaraq yol boyu həyata keçirilir. Geniş miqyaslı işlər həyata keçirilir bu ərazidə. Qeyd edim ki, tikintinin qısa müddət ərzində yekunlaşdırılması üçün yol 4 hissəyə bölünüb və ilk iki hissədə bizim tabeli təşkilatlarımız agentliyin çalışır. Subpodratçı olaraq isə daha iki hissədə deməli yol tikinti sahəsində ixtisaslaşmış Türkiyənin şirkəti var ki, artıq ölkəmizdə də bir çox yol tikintisində işləri icra olunub. Colin şirkətidir və yerli şirkət olaraq Azvirt MMC çalışır. Hal-hazırda dayandığımız bu hissə 40-cı kilometrdir. Deməli Zəfər yolumuzun artıq 40-cı kilometrdən belə bura kimi və bundan sonra da tam olaraq yol yatağı hazırlanıb və tikinti tam sürətində davam etdirilir. Artıq sözü gedən yol boyunca geniş miqyaslı tikinti işləri aparılır, torpaq işləri icra olunur. Xüsusi texnikalar vasitəsilə yollar profilə salınır və torpaq yatağının inşası həyata keçirilir. Bunun üçün xeyli sayda qüvvə cəlb olunub. Yeni inşa edilən yol boyunca layihəyə uyğun olaraq suların ötürülməsini təmin etmək məqsədilə 136 dairəvi boru, 14 düzbucaqlı su keçidləri, o cümlədən 10 yeraltı keçid və 4 avtomobil körpüsünün inşası nəzərdə tutulur. Onu da qeyd eləyək ki, yeni inşa olunan Zəfər yolu və eyni ilə də yeni inşa olunan Əhməd Bəyli, Füzuli, Şuşa yolu ilə 8 yerdə kəsişir və hər kəsişmələrdə yol ötürücülərinin tikintisi nəzərdə tutulur. Zəfər yolu işğaldan azad edilmiş Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazilərindən keçməklə inşa edilir. Qeyd edək ki, bu yol həmin rayonların 20-dən artıq yaşayış məntəqəsini əhatə edəcək.